Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Türk dilli dövlətlərin əməkdaşlıq şurasının baş katibi Bağdad Əmrəyevi video formatda qəbul edib. Hörmətli cənab baş katib, hörmətli qonaqlar. Sizi Azərbaycanda salamlayıram. Gəlişinizə şadam. Mən bilirəm ki, siz Ağdamda və Füzulidə olmuşusunuz. İşğalçı qüvvələrin bizim şəhərləri viran qoyduğunu özünüz görmüsünüz. Vakti ilə Qarabağın çiçəklənən, on minlərlə insanın yaşadığı Ağdam və Füzuli şəhərləri tamamilə dağıdılıb. Füzulidə bircə salamat bina yoxdur. Ağdamda da bütün binalar sökülüb. Yalnız qismən dağıdılmış məscid qalıb. O da mənim dediyim kimi, sonradan məlum olub ki, yalnız Azərbaycan ordusunun bu istiqamətdə hücum edəcəyi halda baş verə biləcək artilleriya zərbələrinin orientiri kimi ərazidə səmpləşdirmək üçün qalıb. Təsəddüf etdil ki, xarici jurnalistlər Ağdamı Qafqazın Xراسiması adlandırıblar. Fikrimcə, eyni sözləri Füzuli şairi həmçinin işğal altında olmuş başqa şəhərlər haqqında da demək olar. Zəngiləndə, Cəbrayılda, Qubadlıda praktik olaraq tamamilə dağıdılıb. Tək şəhərlər yox, kəndlər də. Siz Füzuliyə, Ağdama gedəndə yol boyunca yəqin ki, tamamilə dağıdılmış kəndləri görmüsüz. Bütün bu dağıntılar 1-ci Qarabağ müharibəsi başa çatandan sonra törədilib. Məqs bu ərazilərdə Azərbaycanın mədəni irsinin izlərini məhv etmək üçün, həm də ondan ötrü ki, Azərbaycanlıların bu ərazilərə qayıtmalarına heç vaxt imkan verməmək üçün. Eləcə də sırf oğurluq, qarət üçün. Vandallar və oğrular pəncərə çərçivələrini, qapılarını, dam örtüklərini, aparılması mümkün olan nə varsa hamısını söküb aparıblar. Hər şeyin dağıdılmadığı ərazilərdə süni məskunlaşdırma siyasəti aparılırdı. Bu Cenevrə konvensiyalarının ən çobud şəkildə pozulmasıdır və hərbi cinayətdir. Özü də işğalın ilk illərində Ermənistanın əvvəlki hakimiyyəti bu faktları gizlədirsə, indi hakimiyyət bununla fəxr edir. İnternetdə və özünün kütləvi informasiya vasitələrində Yaxın Şərqin digər dövlətlərinin erməni millətindən olan vətəndaşlarının buraya gəlməsi, Şuşada və digər şəhərlərdə məskunlaşması barədə video çəkliqləri nümayişkəranə şəkildə dərci edilir. Bununla da həm beynəlxalq hüquq normalarına həm də insani əxlaq normalarına tam etinasızlıq göstərirdi. Bir də hansı əxlaqdan danışmaq olar ki, indi bütün dünya işğalçıların törətdiyi dağıntıları görür. Bəşər tarixində dünyada müharibələr və dağıntılar çox olub. Lakin mənim fikrimcə 20-ci əsrdə belə barbarlıq, vandalizm və dağıntılar, şəhərlərin və kəndlərin qəsdən məhv edilməsi görünməyib. İşğaldan azad edilmiş digər ərazilərə gəldikdə isə, məsələn, Kəlbəcər, Laçın rayonlarında Həm Ermənistan vətəndaşlarının, həm də əsasən diasporda olan ermənlərin süni şəkildə məskunlaşdırılması aparılıb. Lakin Noyabrın 9-unda imzalanmış bəyanata müvafiq olaraq işğalçılar həmin əraziləri tərk edəndə onlara təxminən 20 gün vaxt verilmişdi. Bu müddətdə onlar özlərinin tikmədiyi, qanunsuz zəhl olduqları evləri yandırır, meşələri qırır, bütün infrastrukturu məhv edirdilər. Laçın və Kəlbəcər rayonlarında ondan çox su elektrik stansiyası vardı. Onların hamısı dağıdılıb. Yəni bu barbarlıqdır. Bütün dünyanın gözü qarşısında buna sadəcə başqa ad vermək mümkün deyil. Azərbaycan işğal olunmuş ərazilərə qayıdandan sonra beynəlxalq təşkilatların, səfirliklərin nümayəndələri, jurnalistlər ora səfər edir. Hər şeyi öz gözləri ilə görürlər. Bu misli görünməmiş vandallıqdır. Elə bil bu ərazilərdən vəhşi qəbilə keçib. Şuşa şəhərinə gəldikdə isə onun indiki vəziyyətinə heç kim laqeyd qala bilməz. Çünki bu nadir və bənzərsiz şəhər Qafqazın incisidir. Fikrimcə, nəinki bizim regionda, dünyada onun bənzəri yoxdur. Şəhər tamamilə boşalıb. Məscidlər dağıdılıb. Tarix və mədəniyyət abidələri, Vaqifin məqbarəsi dağıdılıb, məzar daşı sındırılıb, Vaqifin baraleyifi qırılıb, büstü məhv edilib. Natavanın sarayı dağıdılıb. Bülbülün evi praktik olaraq yarıdağılmış vəziyyətdədir. Uzeyir Hacıbəylinin evi isə artıq yoxdur. Onun yalnız divarları qalıb. Bu barbarlıqdır. Bu mədəni soyqırımdır və buna heçcür haqq qazandırmaq olmaz. Müharibə qutarıb. Azərbaycan qələbə qazanıb. Lakin biz bunu heç vaxt unutmayacağıq və heç vaq unutmamalıyıq. Buna görə mənim göstərişimə əsasən bütün şəhərlərimiz, kəndlərimiz bərp ediləndə biz yəqin ki, hər şəhərdə bir məhəlləni, ola bilsin ki, böyük bir ərazini işğalçılardan sonra qalmış vəziyyətdə saxlayacağıq ki, Azərbaycan xalqı bunu heç vaxt unutmasın. Gələcək nəsillər yadda saxlasınlar ki, biz öz torpaqlarımızı qorumalıyıq və yalnız öz gücümüzə güvənməliyik. Əlbəttə, biz işğal edilmiş ərazilərdə dağıdılanların hamısını bərpa edəcəyik. Bərpa prosesi başlanıb. Fikrimcə, bizim atdığımız ilk addımların nəticələri lap yaxın vaxtlarda görünəcək. Böyük qaydış proqramı hazırlanır. Zənnimcə, lap yaxın vaxtlarda biz hamımız dirçəldilmiş şəhərləri görəcəyik. Hörmətli başqatib, sizə Həmçinin Türk soyun rəhbərinə müharibə dövründə və müharibədən sonra bizi dəstəklədiyinizə görə təşəkkürümü bildirmək istərdim. Türk şurasının başçıatıbı müharibə dövründə dəfələrlə bəyanatlarla çıxış edib. Müharibənin lap əvvəlində siz Azərbaycanı dəstəkləyən, ölkəmizin ərazi bütövlüyü və suverenliyini, onun sərhədlərinin toxunulmazlığını dəstəkləyən bəyanat vermişisiz. Həmçinin bəyan eləmisiz ki, münaqişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalı oldu. Bu müharibənin praktiki olaraq ikinci günü idi. Oktyobrun 20-sində siz Gəncə şəhərinin ballistik raketlərlə bombalanmasını pisləyən bəyanatla çıxış etdiniz. Azərbaycan xalqına başsağlığı verdiniz. Daha sonra oktyobrun sonunda siz münaqişənin BMT Təhlükəsizlik Şurasının qətnamələri çərçivəsində nizamlanmasının zəruri olması barədə bəyanatla çıxış etdiniz. Ermənistan tərəfindən Cenevrə konvensiyalarının pozulması barədə danışdınız. Siz mənə noyabrın əvvəlində məktubla müraciət elədiniz. Ayn ikisində isə sizinlə Bakıda görüşdük və siz Azərbaycanı dəstəklədiyinizi bir daha bildirdiniz. 44 gün ərzində 4 dəfə Türk Şurasının baş katibi adından rəsmi bəyanat verildi. Biz bunu, həmçinin sizin Azərbaycanda olmağınızı, işğaldan azad edilmiş ərazilərə səfər etməyinizi, eşitdiklərinizi və yəqin ki, qismən televizorda gördüklərinizi öz gözlərinizlə görməyinizi çox yüksək qiymətləndirdik. Buna görə də sizə bütün Azərbaycan xalqı adından təşəkkürümü bildirmək istərdim. Türk şurası muharibə dövründə bizi hamıdan çox dəstəkləyən təşkilatdır. Biz başqa təşkilatlara, İslam əməkdaşlıq təşkilatına da, qoşulmama hərəkatına da təşəkkür edirik. Bu müddətdə bizi dəstəkləyən ölkələrə təşəkkür edirik. Ona görə ki, bu çətin vaxtda mənəvi siyasi dəstək əlbəttə bizim xalqımız üçün. Həbələ baş verənləri barədə həqiqəti bütün dünyanın daha çox bilməsi üçün olduqca vacibdir. Bizim qələbəmizin nəticələrindən biri o oldu ki, bu gün artıq 1990-cı illərin əvvəlində Müharibəyə nəyin səbəb olması, işğalın nəticələrinin nədən ibarət olması, işğalçıların zəfəttdikləri ərazilərdə nələr törətməsi barədə heç kəsin şübhəsi yoxdur. Buna görə də həm beynəlxalq hüquq, həm də Qarabağın Azərbaycanə mənsub olması barədə tarixi həqiqət, həm də bu gün beynəlxalq kütləvi informasiya vasitələrinin, beynəlxalq təşkilatların əyani şəkildə gördükləri bizim haqlı olduğumuzu bir daha sübut edir. Biz 30 il ərzində bunu sübut etdik və son nəticədə döyüş meydanında İşğalçıları müqəddəs surpaqlarımızdan quvaraq silah gücünə bunu sübut etdik. Sizə bir daha dərin təşəkkürümü bildirirəm. Azad edilmiş ərazilərin qardaş ölkələrlə birlikdə bərpo olunması dövründə fəal qarşılıqlı əlaqələrimizə ümid edirəm. Mən artıq demişəm ki, ilk növbədə və təkçiq növbədə yox. Ümumiyyətlə yalnız dost ölkələrdən olan şirkətləri cəlb edəcəyik. Dünyada belə ölkələr çoxdur. Lakin onların arasında elə ölkələr var ki, müharibə dövründə və müharibədən sonrakı dövrdə Azərbaycanı fəal dəstəkləyiblər. Buna görə də fikrimcə əlbəttə bu mövzu Türk şurası çərçivəsində müzakirə ediləcək. Biz baş verənləri təhlil edəcəyik və gələcək üçün planlar quracağıq. Lakin artıq əminliklə deyə bilərəm ki, ərazilərin bərpası prosesi də bizə qardaş olan ölkələr tərəfindən dəstəklənəcək. Əlbəttə bizim tarix və mədəniyyət abidələrinin bərpasında Türk soyun fəal dəstəyinə ümid edirəm və buna əminəm. Ona görə ki azad edilmiş ərazilərdə 70-ə yaxın məscid dağıdılıb, muzeylər qarət edilib bütün sosial infrastruktur məhv edilib. Siz yəqin ki Ağdamda dram teatrının qalan divarını görmüsüz. Görünür sadəcə dağıtmaqdan yorulublar. Yəqin sadəcə daha gücləri çatmayıb. Buna görə də düşünürəm ki işğalçı qüvələrin barbarlığı məhz bizim mədəni tarixi irsim məhv edilməsini dünya iştimalətinə çatdırmaq. Həmçinin bizim tarixi mədəni abidələrin bərpa edilmesində bizə kömək də türk soyun diqqət mərkəzində olacaq. Bu proses artıq başlanıb. Aqdam məscidinə gəldikdə artıq mütəxəssislər cəlb olunub. Bir neçə gün bundan əvvəl mən Şuşaya səfər edəndən sonra bizim dini abidələrin bərpasına dair işlər in başlanması üçün də göstərişlər vermişəm. Bu məsələdə Heydər Əliyev fondu fəal rol oynayacaq. Vaqifə məqbarasının bərpasına dair təlimatlar da verilib. Mən onun bu il bərpə olunmasına tapşırılmışam. Biz bu il Vaqif poeziya günləri keçirilməsini bərpə etməyi, həmçinin Xarəbülbül festivalı keçirməyi planlaşdırırıq. Mənim Şuşa'nı Azərbaycanın mədəni paytaxtı elan etməyim təsadüfi deyil. Fikrimcə Şuşa bərpa ediləndən sonra öz təbiətinə, landşaftına, tarixinə, tarixi abidələrinə görə haqlı olaraq bütün regionun mədəni paytaxtına çevrilə bilər. Əlbəttə də ümid edirəm ki, siz bizə növbəti gəlişinizdə Şuşa'ya səfər edəcəksiniz. İndi biz artıq ora yol çəkirik. Lap yaxın vaxtlarda bu il beynalxalq aeroport açılacaq. Buna görə də Şuşa hələ çox beynalxalq tədbirlər görəcək. Bütün tarix boyu olduğu kimi öz dostlarını, qardaşlarını qəbul edəcək. Sizə bir daha təşəkkür edirəm. Bizə dəstək elədiyinizə görə sağ olun və sizə ən xoş arzularımı bildirirəm. <laughs> bizleri bugün kabul ettiğiniz için çok teşekkür ederim. Öncelikle Azerbaycan'ın Karabağ'da kazan edilmiş zafer nedeniyle başta zaferlerin ve huzurumuzda tüm kardeş Azerbaycan halkına bu zaferle bir kez daha yürekten tebrik ediyorum. Azerbaycan topraklarının azad edilmesi sadece Azerbaycan'ın zaferi değil, tüm Türk dünyasının büyük zaferi ve daimi yalnızda olan Türk halkların, e, halklarının haklarını çok sevindirmiş ve gururlandırmış. Bu nedenle size Türk dünyası adına bir kez daha teşekkür ederim ve Azerbaycan'a Türk dünyasını yeni zaferler dilerim. Господин президент выражаю огромную благодарность за ваши вдохновляющие речь. Cənab prezident, bizə ruh yüksəkliyi verən çıxışınıza görə sizə dərin təşəkkürümü bildirirəm. Həqiqətən dünən biz işğaldan azad edilmiş ərazilərdə olduq. Praktiki olaraq tamamilə dağıdılmış obyektləri öz gözlərimizlə gördük. Əlbəttə bu dağıntıların mənzərəsi olduqca təəssüf doğurur. Mən mətbuat nümayəndələri ilə görüşüm zamanı demişəm ki, bu torpaqlar heç vaxt sahibsiz olmayıb. Bu torpaqların həqiqi sahibləri var. Onlar bu torpaqları özlərinə qaytardılar və çox tezliklə bu torpaqları Füzulinin çəkilən torpaqlarının, şanlı Ağdam torpağının və azad olunmuş digər əraziləri bərpa edəcəklər. Bu yerlərin əvəki şöhrətə, əvəki zənginliyə siması çox tezliklə bərpa olunacaq. Noyabrın ikisində biz ölkələrimizin biznes qurumlarının rəhbərləri ilə birlikdə burada olduq. O vaxt biz Azərbaycan layihələrində bizim ölkələrin sahibkarlarının iştirakının mümkünlüyü məsələsini müzakirə etdik. Hazırda bu məsələ fəal müzakirə olunur. Təzliklə Bakıda bizim sahibkarların bu işlərdə iştirakına dair böyük biznes forum keçirəcəyik. Dünən mən digər türk təşkilatlarının rəhbərləri, Türk Soyum baş katibi Düsən Qurabayeviç Qəsənov və Beynəlxalq Türk Mədəniyyəti və İrsifondunun prezidenti Günayəfəndiyeva ilə birlikdə işğaldan azad edilmiş ərazilərdə olmaq şərəfinə nail oldum. Biz mədəni abidələrin bərpasında bizim təşkilatların iştirakının mümkünlüyünü də müzakirə etdik və tezliklə bizim ölkələrlə birlikdə müvafiq iş aparacaq görüşlər keçirəcəyik. Bu abidələrin bərpasında Azərbaycanla birlikdə necə iştirak edəcəyimizi müzakirə edəcəyik. Ölkələrimiz arasında ilkin danışıqlar bizim ölkələrimizin və xalqlarımızın Azərbaycana kömək etmək əzminin çox möhkəm olmasını göstərdi. Biz hər il Türk dünyasının mədəni paytaxtını elan edirik. 2022-ci illərdə Şuşanın belə paytaxt elan olunmasını və mədəni xarakterli çoxlu tədbirlər keçirilməsini təklif edirik. Bu tədbirlər Şuşanın bütün türk və islam dünyası üçün böyük mədəni əhəmiyyətini vurğulayır. Dünən biz bu məsələni Xarici İşlər Naziri cənab Bayramovla da müzakirə etdik. Siz icazə versəniz, biz bu işə başlayarıq. 2022-ci illərdə Şuşada 20-yə yaxın mədəni tədbir keçirərik. Əminik ki, o vaxta qədər Şuşa bərpa olunacaq, öz əvvəlki simasını alacaq. Biz həmişə sizin yanınızda olmuşuq və həmişə sizin yanınızda olacağıq. Fırsatını istifadə edib Türk Şurasının cari gündəliyi barədə də məruz etmək istərdim. Biz Bakı sammiti zamanı sizin verdiyiniz göstərişə əsasən 2020-2025-ci illər üçün Türk strategiyasını və 2020-2040-cı illər üçün Türk dünyası barədə təsəvvürlərimizi əksəddirən sənədin hazırlanmasını başa çatdırmışıq. Bu sənəd Türk dünyasının gələcəyini, bizim əməkdaşlığımızı bütün sahələrdə - siyasət, iqtisadiyyat, mədəniyyət, təhsil, turizm, gənclər və başqa sahələrdə inteqrasiyanı əksəddirir. Hazırlanmış həmin Turkic World Vision 2040 sənədinin surətini bu gün mən sizə təqdim etməyə üzmə şərəf sayıram. Siz Türk Şurasının üzvü olan ölkələrin nazirlikləri və idarələri ilə sıx əlaqəli şəkildə işlənib hazırlanmış bu sənədi bəyan edəndən sonra qarşıdakı sammitdə biz bir illərin daxilində onu reallaşdırmağa başlayacağıq. Biz həm də bu ilin martın sonunda Türkiyə və Qazaxstanın birinci prezidenti Elbası Nursultan Abişevic Nazirbayevin təşəbbüsü ilə qeyri-rəsmi sammitə, həmçinin bu ilin payızında İstanbulda keçirilməsi planlaşdırılan Türk Şurasının növbəti sammitini hazırlayırıq. Fikrimcə, bu sammitlər sizin dəstəyinizlə bizim inteqrasiyanın inkişafı, Türk dünyasının birləşməsi üçün daha bir döyüşanı olacaq. Cənab prezident, Türk Şurası bizim münasibətlərin daha da dərinləşməsi üzrə bütün zəruri işləri görməyə həmişə hazırdır. Türk dünyası için gördüğünüz bütün işlere görə çox sağ olun. Za, всё, что вы сделали, я тихо скрундирую. Sonra Beynəlxalq Türk Mədəniyyət Təşkilatı Türk Soyun baş katibi Dusan Kasenov və Beynəlxalq Türk Mədəniyyəti və İrs Fondunun prezidenti Günay Əfəndiyeva görülən işlər barədə prezident İlham Əliyevə məlumat veriblər. Türk dilli dövlətlərin və xalqların mədəni irsinə əsr edilmiş kitabları dövlət başçısına təqdim ediblər.